Azərbaycanla təhdid dili ilə danışmaq qəbul edilməzdir və hər hansı qeyri-dost hərəkət müsbət nəticələnməklə yanaşı adekvat şəkildə cavablandırılacaq. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə ali nümayəndəsi Jozef Borelin Azərbaycan əleyhinə əsassız ittihamları ilə bağlı şərhində yer alıb. Bildirilib ki, Avropa İttifaqına üzv ölkələrin aqressiv separatizm meyllərindən əziyyət çəkdiği halda, Azərbaycanın öz suveren ərazilərində mövcud təhdidlərə qarşı haqlı mübarizəsində münasibətdə Avropa İttifaqının Xarici Siyasət Qurumunun ölkəmizin ərazisində separatizmi qızışdırması cəhdləri ciddi narahatlıq mənbəəidir. Avropa İttifaqı tərəfinin Ermənistanı silahlandırmaq və bununla bölgəmizdə sülh və sabitliyə mane olan məkkerli hərbiləşmə siyasətini dəstəkləmək səyləri bölgəmizdə yeni qarşıdurmalara sürüyən siyasətin təşviq olunmasıdır və bunun məsuliyyəti eyni zamanda Avropa İttifaqının üzərinə düşür. Bu məqsədlə digər sahələrlə yanaşı hərbi potensialın gücləndirilməsini nəzərdə tutan Avropa sülh təşəbbüsündən istifadə edilməsi planları bölgədə gərginliyin artmasına xidmət edir, deyə Xarici İşlər Nazirliyinin məlumatında vurğulanıb.